Çin'in OnePlus şirkəti rəsmi olaraq flagman OnePlus 5 smartfonunu nümayiş etdirib. Aparat 5.5 düymlük Full HD genişliyində AMOLED ekran, Qualcomm Snapdragon 835 prosesoru, 6 ya da 8 GB operativ, 64 ya da 128 GB daxili yaddaşa yiyələnib. Yeni OnePlus tamamilə iPhone 7 Plus'u xatırladır. Hətta iPhone 7 Plus kimi OnePlus 5-də iri bucaqlı və teleobyektivli ikili əsas ekran əldə edib. Həmin modulların genişliyi 16 və 20 megapikselə bərabərdir. Qarşı kamera isə 16 megapikseldir. Deyilənə görə yeni smartfon OnePlus 3T-dən 40% daha tez fokus etmək qabiliyyətindədir. İstifadəçilər həmçinin RAW formatında da çəkiliş edə bilərlər. 2 SIM kartı dəstəkləyən OnePlus 5 qulaqçıqlar üçün 3.5 düymlük dəliyə malikdir. Batareya həcmi isə əvvəlkindən bir qədər azdır. 3300 mAh. 153 gramlıq OnePlus 5 Avropa və Amerika Birləşmiş Ştatlarında 27 iyundan satışa çıxarılacaq. Qara və boz rənglərdə təklif olunacaq smartfon 6 GB operativ və 64 GB daxili yaddaşla 479 dollara, müvafiq olaraq 8 və 128 GB-lıqla isə 539 dollara satılacaq. Qoda Texniki Məktəbinin tələbələri CityGo Hatchback ilə bağlı yeni layihə işləyib təqdim ediblər. 1500 saat insan əməyindən istifadə etməklə tələbələr kiçik CityCar-ı Skoda Element adlı elektrikli buggy-ə çeviriblər. Layihə üzərində 22 tələbə tər töküb. Nəticədə CityGo kuzovunun yarısından məhrum olub. Hatchback-in damını, qapılarını, bagajın qapağını və arxa oturacaqları aradan qaldırıblar. Qabaqdakı oturacaqlar da ixtisara düşüb və onların yerinə idman oturacağı quraşdırıblar. Buggy-ə çevrilməklə Hatchback yeni rəng və kuzovu qoruyan yüngül müdafiə parametri də qazanıb. Layihə çərçivəsində güc sistemi də dəyişib. Daxili mühərriyin yerinə indi 82 at güclü elektromotoru görmək olar. Nəhayət final dəyişikliyi salondakı akustik sistemin inkişaf etdirilməsi olub. Bununla da Skoda Element rəsmi markanın ikinci elektrikli konsept qarı sayılır. Simply clever. Kanadanın Smart Duvet startapı adi yorğanı ağıllıya çevirə bilən və yatan zaman temperaturu tənzimləyən xüsusi astar hazırlayıb. O, hətta yatağı özü sərbəst şəkildə yığmaq iqtidarındadır. Smart Duvet Breezy-nin kütləvi istehsalı üçün Indiegogo crowdfunding platformasında maddi vəsait yığılır. Qurğu xüsusi hava qəbul ediciləri olan özəl astardan ibarətdir. O, yorğana bərkidilir və yatağın altında yerləşən kiçik nasosa qoşulur. Bu nasosun köməyi ilə adi yorğan ağıllı yorğana çevrilə və səhərlər yığıla bilir. Bundan başqa xüsusi mobil proqram Smart Duvet Breeze sahiblərinə hər iki tərəfə müxtəlif temperatur təyin etməyə imkan verir. Yaradıcıların sözlərinə görə, belə də daha xoş yuxulamaq və elektroenerjiyə qənaət etmək mümkün olacaq. Qurğunun istehsalı üçün 20 min dollar tələb edilir. Ancaq son ana qədər 132 min dollar maddi vəsait toplanıb. Smart Duvet Breeze-i sifariş etmək üçün 199 dollar tələb olunur. İlk çatdırılmalar isə sentyabra təyin olunur.